Salam, hər vaxtınız xeyir, dəyərli izləyicilər, hər birinizi xoş gördük. Bugün inşallah Allahın izni ilə hazır lavaşdan pendirli börək hazırlayacağım. Pendirli böreğe gedən ərzaqlar: 500 gram pendir, az duzlu pendir, yarım armud stəkan duru yağ, 1 stəkan qatıq, duz, istiot, 1 ədəd yumurta, bir də hazır lavaş. İlk öncə böreğimizin sosunu hazırlayırıq. Bir stəkan qatığı qaba əlavə edirik. Yarım stəkan duru yağ. Bir ədəd yumurta. Duz. Zövqə görə. İstiot. Bunları yaxşı qarışdırıb, qarışdırıb bir kənara qoyub pendiri rəndələyirik. Mən pendiri rəndələdim. Onu da qeyd edim ki, istəyə görə kim istəsə pendirin üzərinə cəfəri də doğrayıb əlavə edə bilər. Yəni istəyə görə. Sos da hazırdır. Ardıcılıqları yenə göstərəcəm. Lavaşları bir-bir düzürük, belə. Ağ tərəfi üstdə olacaq. Belə bişmiş tərəfi içdə olmalıdır. İndi sosdan 3 qaşıq əlavə edirik lavaşın üzərinə. Sonra pist vasitəsilə hər tərəfinə çəkirik. Sonra pendiri götürüb belə lavaşın üzərinə yayırıq. Pendiri lavaşın üzərinə yaydıqdan sonra belə rulet kimi bükürük. Mən soba qabını yağladım. İlk düzəltdiyim lavaşı belə yerləşdirdiyim soba qabının ortasına. Sonra ardıcılıqla yenə tava dolana qədər lavaşları belə göstərdiyim qaydada. Rulet kimi bükürük. Dostlar, hazırladım, bitirdim. Bu qədər sosumuz qaldı. Qalan sosu böreğimizin üzərinə çəkirik. Sosun hamısını böreğin üzərinə yedirirük. Qalan sosumuzu böreğin üzərinə yedirdikdən sonra zövqə görə qara çörək otu səpirik. Belə. Və 200 dərəcədə öncədən isidilmiş sobada üzəri qızarana qədər bişiririk. Böreğimiz pişib hazır oldu. Mənim sobamda 20 dəqiqəyə pişdi. 200 dərəcəli sobada.
Göz haqqınızı halal edin. YouTube kanalıma abunə olub dəstək olun. Çox sağ olun. Ürəyimizi doğradım. Kim necə istəsə, hansı formada istəsə doğraya bilər. Mən pizza formasında doğradım. Belə çox qəşəngdir. Onu da qeyd edim ki, mən 4 ədəd lavaşdan istifadə etdim. Soba qabının ölçüsünə görə. Yəni.